Ötən həftə Bakının Nizami rayonu Qaraqarayev prospekti 229 ünvanında aparılan tikinti ilə bağlı sujet sücət paylaşmışdıq. Sujetin görünməyən tərəfləri barədə maraqlı iddialar var. Miyazın verdiyi məlumata görə şikayətçilərə istinabla aboy satışı ilə məşğul olan sahibkarlardan birinin obyektini genişləndirmək məqsədi ilə guya qanunsuz söküntü işləri aparıldığı iddia olunur. Lakin Həmin Nizami rayon icra hakiməti həm də şəhər salma komitəsi burada hər hansı qanunsuz tikinti aparılmadığını təsdiqləyib. Ancaq buna baxmayaraq bütün saytlarda Nizamidə qanunsuz tikinti təqdimatı ilə xəbər paylaşılıb. Maraqlıdır niyə? Miyazın əldə etdiyi məlumata görə bu məsələnin arxasında əsasən Nizami rayonunda saysız milyonluq obyektləri olan iki qrup arasındakı məmlük savaşı dayanır. Belə ki, həmin tikintinin sahibi Socarda yüksək vəzifə tutan Bədal Bədalovun məxsus olması barədə iddialar var. Əgər Bədal Bədalovun Söqarın sabiq rəhbəri, hazırda iqtisadiyyat nazirinin müavinəyini zamanda Nizami rayonunun 10 il deputatı olmuş, Rövniq Abdullayevin yaxın dostu olduğunu, bununla əlavə ötən ilin iyul ayında Söqarın vitse prezidenti vəzifəsindən azad edilməsi nəzərə alsaq, o zaman güllənin ona niyə və nə üçün atılmasını güman etmək çətin deyil. İddiaya görə bu güllə rayonda böyük obyektləri olan digər qrup tərəfindən atılıb. Bu barədə məlumatlı olan mənbə İdey idir ki, həmin kiçik obyektin üzərindən milyonlara sahib olan Bədalovun hədəfə alınmasının başında Yap Nizami rayon təşkilatında əhəmiyyətli gücü olan biznesmenlərdən biri durub. Ona bu məsələdə Nizami rayon icra hakimiyyətininə bir yüksəvəzli şəxs də dəstək verir. Burada əsas məqsəd biznes obyektini sayının daha da artırmaq, eyni zamanda gələcək siyasi hədəflərə hesablanıb. O adamlar key nizamidə yaşılq əraziləri mənfədərək saysız ticarət yaşə və digər dəyinatlı çoxsaylı obyektlər tikiblər. İndi isə Anadolu türkləri demişkən, nizamidə parsəl-parsəl ələ keçirilən boş ərazilər bitib deyə bədəl-bədəlov kimi büdrəyən imkanlı şəxslərə diş qıcanır. Qeyd edək ki, Miaz saytı bu mövzuda araşdırmalarını davam etdirir soh yaxın günlərdə Rövnəq Abdullayevin yaxın ətrafını hədəfə alanlarla bağlı maraqlı məlumatlar təqdim olunacaq deyə iddia olunur. Səslendirilən ideyalarla bağlı bütün maraqlı tərəfləri mövzeni işıqlandırmağa hazıram.